Kardeşim boşanmış er arvat biz görmüşük söz ve Azerbaycan halkı biz hamımız yaxşı tanıyırıq öz milletimizi. Yani 99 Ruslarda rehk olur ki dostluq edirlər, nə edirlər. Ancaq heç bir vaxtı nə iş birliği, nə bir işi yoxdur. Yani biz burada görürük ki, mən dəfələrlə demişəm, indi də deyirəm. Bunlar azad sevgi həyatı yaşayırdılar. Emin də, Leyla da. Emin istədiyinlə Emin gəzirdi, Leyla istədiyinlə Leyla gəzirdi. Yəni, büyün də elədi. Hətta boşanandan sonra da görüşəndə, arada bir köyünə sevgi yada düşəndə onu da eləyirdilər. Yəni, soldan mən dəfələrlə bu elə şeyləri görmüşəm, bilmişəm. Leyla ilə biz bir gündə doğulmuşuq, iyulun 3-ü. Və çox vaxt Moskvaya gələndə elə ad gününü xoşlayırdı Moskvada keçsin və çox vaxtı ad günlərimiz bir məclisdə keçirdi. Ona görə bu hamısı oyundu, hamısı İlham Əliyevin və Araz Ağalarovun nəvələrinindir. Bu ada da, Sibriz də, obusu də və İlham Əliyevlə bütün olan Azərbaycan oliqarxları, yəni deyirəm, hamısından Putinlə İlham Əliyevin arasında olan cinayət yoldaşlarıdır. Ona görə bu Araz Ağalarovun obyekti nəyə görə düşünürəm ki, seçilmişdir ki, Araz Ağalarov qudurmuşdu, İlham Əliyevə çox belə deyək, ümidli olurdu. Bir balaca FSB bunları, onsuz da bu hadisə olmalıydı. Bu Putin oyunlarıydı, Ukrayna oyunlarıdır. Həm də yer seçməyi Amerika birbaşa tapşırmışdı ki, qardaş sizdə və filan ayda, filan vaxtda təxminən terakt olacaq. Yəni, Rusiya niyə bilmirdi ki, bu terakt olacaq? İki dənə tacikı bədbaxtı döydürüb özlərinə, üzərinə bu qoymaqla bu gülməli bir şeylər idi. Biz hamımız gördük ki, profesional orada komanda işləyirdi. Yangından tutmuş və çəhəri girib milləti, xalqı güllələməkdən tutmuş profesional orada FSB işləyirdi. Yəni, onu inanmıram o versiya ki, tacıqlar ya kimsə nəsə bu cinayət törədi. Araz Ağalarovu məncə burası sıxmaq üçün orada yer seçilmişdir. Sözünə cavab verə bildimsə, mənə icazə sağ olun, var olun, çox təşəkkür edirəm. Azərbaycan xalqı, özümüzü qoruyun və seçkidə Gürcüstan azərbaycanlıları kimi özümüzü fəal göstərin. Yenə də mənim iş adamı kimi, Elşad qardaşım kimi, o da onun da haqqını, hüququnu tapdalayıblar, mənim də haqqını, hüququnu tapdalayıblar. Biz çıxıb sözümüzü deyirik və qarıya qara deyirik, ağa ağ deyirik. Siz də, qardaşım, hər hənizin pensiyanızı oğruyurlar, neftinizi, qazınızı, gələcəyinizi oğruyurlar. Yəni, ən azından mən siyasətçi kimi yox, iş adamı kimi deyirəm. Ən azından öz haqqınızı alın. Yaxşı, o cəhənnəm olsun İlham Əliyev gedib deyirsiniz prezident olmasa kim olsun. Yəni, xoşunuz gəlirsə, qulluğa gedib qul olmaq xoşunuz gəlirsə, özümüz bilərsiniz. Mənim, Elşadın, Qabilin, yəni biz sərbəst, azad adamlarıq. Bizim heç bir vaxt belə bir rejimin qabağında nə başa əyəcəyik, nə də gələcəkdə öz haqqımızı qoyacaq ki, tapdalasınlar. Ona görə hər biriniz ayılın, gedin haqqınızı tələb edin. Mən demirəm ki, gedin nələr edin, ancaq ən azından susmayın. Öz haqqınızı, yəni iri buyumuzlu məmurlar, deputatlar səsinizi, haqqınızı uğramasınlar. Çox sağ olun. İnşallah gələn dəfə vaxt seçərik, biraz daha geniş danışarıq. Sağ ol, sağ ol. Amma bir kəlmə söz deyim, eşit bunu. Deyirsən ki, mən siyasətçi deyirəm, Azərbaycanda siyasət yoxdur mənim qardaşım. Özün deyirsən ki, İlham Əliyev qumarbaz, İlham Əliyev nə bilim mən faktla deyirəm, mən elə belə demirəm. Yəni, Azərbaycanda siyasət olsaydı, nə sən, nə mən burada oturub danışmazdıq. Azərbaycanın axsaqqalı olsaydı, nə sən, nə mən burada danışmazdıq, nə Qabil. Azərbaycanın, nə bilim, bir balaca özünü tanıyan bir siyasətçisi olsaydı biz burada danışmazdıq. Bizim elə haqlarımızı pozan bu siyasət oldu. İlham Əliyevin, Mehriban Əliyevanın uğursuz siyasəti. Gətirdi çobanları, gətirdi mağar adamlarını, DTX-yə rəis təyin elədi. Nə bilim, birini polis naziri qoydu, Kamaləddin narkoman elə, Ziya Məmmədov elə.
Harda axmaqları var gətirdi, yığdı. Azərbaycanda bəyəm siyasət var ki, biz siyasətə qarışaq. Yoxdur siyasət. Sağ olun. Razıyam.